Yox, bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Baxsasın, ağ olsa da sən ağsaqqal sayılmısan. Keçən dəfə də gəldim burada danışanda, ağzından quş bıraxdın. Camaat ağzından quş bıraxır, sən bayquş. Bunu da maşalloğlu ofisial çəkdi. Səni yaşudu, məni quru səldi. Səni yaşudu, məni quru səldi. Ən adı yazdı, madı soxdular. Dibazol da, belə dibazol. Səni burada verdilər qabağaşı, get kameraların qabağında bir mənfəətli şey danış. Gör, sən bilmirsən ki, Zəngəzur onların. Göyçə onların. Göyçə gölü onların. İrəvan onların. Rabağ onların. Əşi, ağlın kəsmir, gözün də körüydü. Çalış, heç vaxt quşlama. Gördün, mən Şuşada quşladım, nətər küpuna qoydular. Yaşlaşmışsan, səninlə belə quşlayan yox, yaşlayan vaxtındır. Biraz həmişə danışıq azada fikir ver. Keçən dəfə səni ağsaqqal kimi verdilər qabağa, səndən gəldim bura, səndən heç ağsaqqal da olmazdı. Aşağı düşürsənsən məni, çimirsən gecə arağından, yemsən sarımsaqdan, gəlmirsən, burada düşmüsən ortaya, maşalloğlu ofisial da çəkdi qoydu küpünə, dincəldin. Xeylə bunu istəyirdin. Get, tüyoğun saxla, kalpasayı, qohumu qonşunu şəhərdə yaşa da, gərək gəlib burada siyasətlə məşğul olasan. Zibilin çıxartdın qoydu. Yox, dünən Macron telefonla zəng elədim, belə bacım olmasın, yoldaş açdı telefonu. Dedim, bəs nə tərdi Macron? Dedi ki, əvvəlkinə baxanda yaxşıdır. Dedim, səhhətində irəliləyiş var yani. Dedi, yox, səhhətinə görə əvvəlkinə baxanda yaxşı deyil. Amma həyat tərzinə baxanda əvvəlkindən yaxşıdır. Deyəsən, bu fikirlə buna düşüb. Biraz ağırlaşır, tərpənmir, eləmir. Dedim ki, bəs nə yeyir, nə içir, gələndə nə alım gətirim. Dedi, hesat, nə tezdən yeyir, nə axşam yeyir. Dedi, saat yarımından qabaq Fransanın müdafiə naziri gələndə 1 kilo saskalı fiyatmışdı. Saskanı görəndə gözünə işıq gəldi. Əl attı deyir, saskanın birini götürdü, ağzına qoydu. Yəndə sonra öyüdü, qaytardı deyir. Elə bir tikə deyir, onun üstündədir. Xeyr, yanına kim gəlsə deyir, tanımır, eləmir. Bir dənə deyir, səhər-səhər Hollandiyanın prezidenti gələndə onu gördü, belə gözü başı oynadı, gözünə işıq gəldi. Biraz danışdı, elədi. Hollandiyanın prezidenti gedəndən sonra deyir, yenə gözləri yumdu. Yox, o haqda məlumatım yoxdur, ona vuranı tutublar, tutmuyublar deyənmərəm. Amma biləm ki, bu Macron o qədər də nərdimazar adam deyil, heç vaxt ona vuranı tutulmaz. Elə vurmağa qalsa Fransanın gərək yasını tutub saladılar içəri. Hə, seçkiləri deyirsiniz, seçki kampaniyasını davam etdirirəm. Seçki... Bəli, bəli, seçki şuarım belədir, mənə səs verməyə söymüşəm. Görək bəlkə nəticə verdi, indi danışaq.